Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Keçen ay bu binada toy oldu. Şəhriyara zəng elədim ki, sənin toyun nə vaxt olacaq bala? Dedi ki, bu ayın 31-də. Onda başa düşmədim ki, ay 31-dən deyil axı. Oxu az xəbər verir ki, bunu şəhid Şəhriyar Əlbəylinin anası Sahilə Əliyeva deyib. Şəhid anası deyib ki, illərlə evimiz olmadı, kirayələrdə qaldıq. Şəhriyar gəldi, ev aldı. Evimin tək uşağı, gözümün nurunun bu evdə toyunu edəcəkdim. Balam 44 günlük vətən müharibəsinə gedəndə özüm yola saldım. Sağ salamat qayıtdı gəldi, qəhrəman ana oldum. Mən hamının uşağına vətəni, torpağı sevməyi öyrətdim. Balam da vətəni hamıdan, canından çox sevdi. Qeyd edək ki, şəhidin anası Sahilə Əliyeva biologiya müəlliməsidir.